Bloger Mehman Hüseynova yenidən Cinayət Məcəlləsinin 315.2 hakimiyyət nümayəndəsinə xidməti vəzifələrini yerinə yetirərkən həyat və sağlamlıq üçün təhlükəli olan zor tətbiq etməklə müqavimət göstərməklə cinayət işi başlanılıb. Bu barədə penitensiar xidmətdən məlumat verilib. Rəsmi ittihamda deyilir ki, dekabrın 26-sında 14 saylı cəza çəkmə müəssisəsində plan üzrə aparılan növbəti ümumi axtarış baxış tədbirləri zamanı məhkum Hüseynov Mehman Rafiq oğlu müəssisəsinin rejim nəzarət şöbəsinin böyük inspektoru Ədliyyə leytinantı Abdalov Əli Ələddin oğlunun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib, fiziki müqavimət göstərərək sonuncuya bədən xəsarəti yetirib, xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Mən bunu daha tezləşdirəcəm, bütün qanuni yollarla. Sizi kimi tulalar nəinki Azərbaycanda, dünyada gəzmək, sizin yeriniz mehmanın yerində deyindir. Siz türlümələrdə olmalısınız, etdiyiniz bütün cinayətlərə görə qarşısında cavab verməlisiniz. Amma siz bugün günahı olmayan, sizin rüşvətxor simavınızı aşkarlayıb xalqa çıxardan mehmanı şərliyirsiniz. Maliyyə Bazarlarına Nəzarət Palatası Direktorlar Şurasının keçmiş sədri Rüfət Aslanlının Azərbaycanın hüdudlarını tərk etməsinə qadağa qoyulub. Etibarlı mənbələrdən məlum olub ki, keçmiş məmur Bakı aeroportunda sənədlərin yoxlanılması üçün saxlanılıb. Rüfət Aslanlı Yaponiyaya uçmağa hazırlaşırmış. Keçmiş məmura xəbərdarlıq edilib ki, onun Azərbaycanın hüdudlarından kənara çıxmasına qadağa qoyulub. Qadağanın səbəbləri hələlik məlum deyil. Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Hüquq Şöbəsinin müdiri Sani Nəsibov, Əsaslı Tikinti və Təmir Şöbəsinin müdiri Cüneyt İsmailov və Kadr Məsələləri Sektorunun müdiri Gülarə Mürsəliyeva vəzifələrindən azad edilib. Bununla bağlı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov müvafiq əmrlər imzalayıb. İcra Hakimiyyətinin Kadr Məsələləri Sektorunun müdiri vəzifəsinə İlahə Həsənzadə təyin edilib. Xatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyevin noyabrın 15-də imzaladığı sərəncama əsasən Eldar Əzizov Bakı Şəhər İcra Hakimiyyətinin başçısı təyin edilib.